Azərbaycanlı qardaşlarımızı bu tarixi zəfər münasibəti ilə bir daha təbrik edirik. Hökumətimiz, millətimiz, Türkiyə Böyük Millət Məclisi, millətimizin bütün nümayəndələri Qarabağdakı bu möhtəşəm qələbə münasibəti ilə Azərbaycanlı qardaşlarını təbrik edirlər. Bunu Türkiyənin Ədalət və İnkişaf Partiyasının sədr müavini Numan Qurtulmuş Türkiyə Böyük Millət Məclisində Azərbaycanın Qarabağ zəfərindən danışarkən deyib. O bildirib ki, bu tarixi qələbə Türkiyəni də qürurlandırır. Hükümetimiz, milletimiz, Türkiye Büyük Millet Meclisimiz, milletimizin bütün ferdi Karadağ'daki bu muhteşem zafer dolayısıyla Azerbaycanlı kardeşlerini yürekten tebrik ediyor. Karabağ meselesinde de uluslararası camiayı hem Azerbaycan'ın hem Türkiye'nin aleyhine kışkırtmak isteyenlere karşı hiç yolumuzdan dönmedik. Sayın İlham Aliyev'in başkanlığında Azerbaycan çok etkin bir mücadeleyle 1,5 ayda 29 yıllık rüyayı gerçekleştirdi ve Karabağ Azerbaycan'ın toprakları oldu. Karabağ Azerbaycan'dır ve kıyamete kadar da Azerbaycan olarak kalacak.